Edəcəyimiz böyük kvadrat axtarırdınız. Sizlərə böyük kvadrat, təmirli, əşyalı, kupçalı. 122 kvadratdan ibarət super bir dənə mənzil çəkib təqdim edirəm ki, qanuni 3 otaqdır. Özdə binanın hər iki tərəfinə demək olar ki, baxışı var. Kombisindən tutmuş hər şey var. Əsas giriş hissəsi, indi çəkib təqdim, başım qarışdı. Giriş hissəsindən göstərək. Giriş hissəsi buradır. Bax belə girdin, qapı burdadır. Baş tərəfdə qonaq otağını göstər. Bax burada qonaq otağıdır. Deməli, sizə bir şey deyim. Bu binanın qarşısından Mühəndis Universitetinin yanında yerləşir mənzil. Binanın qarşısından avtobus düz şəhərə gedir. 135, bir də 100 199-a çıxa bilirsən rahatçılıqla. Sibrizə yol çəkilir. Gəl bura göstər. Bax bura balkonudur. Gəl bura. Geniş balkonu var. Bax bu gördüyünüz yol, bax bura. Bax Sibrizə çəkilən yoldur. Birbaşa Sibrizə gedəcək bu yol. Gəl. Evin içərisi də tam təmirlidir. Tam hazır bu gün al köç yaşa bir vəziyyətdədir. İndi xırdapara nəsə işi olarsa, onu da ki, gəlsin 5 aşağı 5 yuxarı danışarsınız. Hamam sanuzelləri ayrı-ayrıdır. Gəl göstərək. Burada da hamam otağıdır. Tam təmir, tam əşya, sənəd kubca. Əla da qiymət. Burada yerləşir evin mətbəxi. Bir dənə genişliyə baxaq. Buna bax. Geniş mətbəxi, paltar yuyanı, soyuducusu, mikrovolnovkası, hər şey var. Bax, bu tərəfi də görsən, yenə də yola baxır. Mərtəbə də orta mərtəbədir. Birinci, sonuncu mərtəbə deyil. Dəhlizin göstər, bax görsən nə genişdir. Dəhliz sistemi burada da davam eləyir. Burada buna bax. Genişin genişi bir dənə evin yataq otağı. Evdə bir uzun müddətli yaşayış yoxdur. Yataq otağından bir dənə də balkon buradadır. Göstərək. Dəyərli izləyicilərimiz, qiyməti də çox qəşəngdir deyəcəm. Sonuncu otağı da göstərim. Burada da bir dənə yataq otağı var. Bax belə bir yataq otağı. Bu yataq otağında balkona çıxışı var. Satış qiyməti deməli təyin edilib 138 min manat. 132 kvadrat, 122 kvadrat, 138 min manat. Kupçalı binada iki sürətli lift, geniş dayanacaq, qaz, su, işıq, hər şey var. Gəl yerində bax, qiymətdə danış. Sağ olun, videoları bəyənin zəhmət olmasa.